Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Ermənilər tərəfindən işgəncəyə məruz qalan Azərbaycanlı hərbiçi Kafan rayon polis şöbəsinə aparılıb. Oxu az xatırladır ki, Naxçıvan Muxtar Respublikasının Şahbuz rayonunun Ermənistanla sərhəd ərazisində əlverişsiz hava şəraitində məhdud görmə səbəbindən Azərbaycan Respublikası Müdafiə Nazirliyinin 2 əsgəri, Nazirliyin 2 əsgəri 2004-cü il təvəllüdlü Akşin Qabil oğlu Bəbirov və 2003-cü il təvəllüdlü Hüseyin Əhliman oğlu Axındov itkin düşüblər. Onlardan biri aprelin 11-də, digəri isə bugün ermənilər tərəfindən tutulub. Bugün ermənilərin hərbiçimizə işgəncə verməsi ilə bağlı kadrlar yayılıb.